Videoya keçməzdən əlbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Putin'e yakınlığı ile tanınan ve Ukrayna'ya təcavüz eden Rus ordularına destek veren Çeçenistan lideri Kadırov'un sağ əli açıqlamaları ile herkesi şoka salıb. Alp Az haber verir ki, Ukrayna'daki Çeçen koşunlarına rehberlik eden komandir Putin dayan demesə biz Berlin'e kadar ilerleyeceği deyə jurnalistlere açıqlama verib. Fevralın 24-də Rusiyanın Ukraynaya müdaxiləsindən sonra Çeçenistan lideri Ramzan Kadırov da bölgəyə çoxlu sayda döyüşçü göndərib. Rusiya prezidenti Vladimir Putin'e yaxınlığı ilə tanınan Kadırov qoşunları ilə birlikdə işğal altındakı Ukrayna torpaqlarına gedib və oradan bütün dünyaya meydan oxuyub. Müharibə 4 aydır bütün vəhşiliyi ilə davam edərkən Kadırov cəbhəsindən diqqət çəkən açıqlama gəlib. Rusiya adından Ukraynaya əsker göndərən Kadırovun sağ əli olan komandir son açıqlamasında Putin dayan deməsə Berlin'e doğru irəliləyəcəyi deyib. Ukraynada hərbi əməliyyatlar başlayandan bəri Rusiya silahlı qüvvələrinin 36.650 hərbçisi məhv edilib. Oku24.com xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunub ki, Rusiya silahlı qüvvələrinin digər döyüş itkiləri 1602 tank, 3797 zirehli maşın, 815 artilleriya sistemi, 247 reaktiv yayılım ateşi sistemi, 107 hava hücumundan müdafiə sistemi, 217 təyyarə, 187 helikopter, 667 operativ taktiki PUA, 155 kanadlı raket, 15 gəmi qayıq, 2665 avtomobil və avtoçən 66 xüsusi texnikadan ibarətdir. Bildirilib ki, Rusiya ordusu daha çox Slavyansk istiqamətində itkilər verib. Xatırladaq ki, Rusiya 2022-ci il fevralın 24-də Ukrayna ərazisində hərbi müdaxilə edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.